Lənkəranda 20-ci əsrdə türk müsəlman xalqlarına qarşı soyqırımlar mövzusunda 4-cü beynəlxalq elmi konferans işə başlayıb. Konferansda 15 ölkədən gəlmiş 60 tədqiqatçı və alim iştirak edib. Ötən əsrin türk müsəlman xalqlarına qarşı soyqırımı dünya ictimaiyyətinə çatdırılır. Lənkəranda Azərbaycan Milli Elmlər Akademiyasının Qiyasət Heyəti, Tarix İnstitutu, Türkiyə Cümhuriyyətinin Atatürk Araşdırma Mərkəzi və Lənkəran Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə mövzuya dair 4-cü beynəlxalq elmi konferans işə başlayıb. Dünyanın müxtəlif ölkələrindən tədqiqatçıların qatıldığı beynəlxalq konferansda Azərbaycan xalqı dünyanın ən dəhşətli soyqırımlarına məruz qalmış xalqlardan olduğunu və dünya ictimaiyyətinin bu həqiqətləri görmək istəməməsindən danışılıb. Hətta elə yerlər vardı ki, orada Rus əhalisini də genosidə uğradırdılar, elə yerlər vardı ki, orada erməni əhalisini də genosidə uğradırdılar. Tək ki, erməni millətçiləri, erməni şovinistləri öz xəyali, öz fantastik iddialarını həyata keçirə bilsin. Konfransda xarici ölkələrdən olan alimlərin, o cümlədən Almanya, Albaniya, Polşa, Türkiyə, Gürcüstan, Özbəkistan, Qazaxıstan, Qırğızıstan, Hindistan, Rusiya Federasiyası və başqa ölkələrdən gəlmiş tədqiqatçıların son 200 il ərzində Türk-İslam ölkələrində baş vermiş soyqırımlar haqqında geniş məlumat verilib. Dünyanın 30 ölkəsindən çox görkəmli mütəxəssisləri gətirmişik. 700-800 səhifəlik toplu çap eləmişik. Burada iştirak edilen alimlerin hamısı soyqırımlarını həsr eləmiş məqalələr yazıblar. Yani bu dünya miqyasında biz bu reallığı yaymaq istəyirik. Ve buradan gelende bu 30 ölkənin alimleri hem öz yazdıkları hem bizim yazdığımız məqalələrin hamısını toplu şəklində ölkələrinə aparacaklar. Bizim alimlerin əsas məqsədlərindən biri tarixi reallıqları, Azərbaycan xalqının başına gətirildiyi bu müsibətlərin tarixinin araşdırılması və dünya ictimaiyyətinə çatdırılmasıdır. Sonda Rusiyanın Tarix, İqtisadiyyat və Hüquq Elmi Tədqiqat İnstitutunun prezidenti Igor Turitsina Tarix İnstitutunun fəxri doktoru diplomu təqdim olunub.